Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bu həftə regionda və dünyada baş verən ən son yenilikləri mən sizə çatdıracam. Əvvəlcə anonsları izləyək. Rusiya prezidenti Vladimir Putin Azərbaycana dövlət səfərinə gəlib. Azərbaycan-Özbəkistan münasibətləri strateji müttəfiqlik səviyyəsinə yüksəlib. Azərbaycan prezidenti Özbəkistanda dövlət səfərində olub. COP29-un təşkilat komitəsinin 6-cı iclası keçirilib. Yaşad fondu Türkiyəli və Azərbaycanlı şəhid ailə üzvlərini Naxçıvanda bir araya gətirdi. Rusiya prezidenti Vladimir Putin avqustun 18-də Azərbaycanda 2 günlük dövlət səfərində oldu. Rusiya prezidentinin Azərbaycana xüsusi xarakterli səfəri dünyanın diqqət mərkəzindədir. Liderlər iqtisadi sferada əməkdaşlığın daha da artırılmasını razılaşdırdılar. Cənubi Qafqazı, Ukrayna məsələsini müzakirə etdilər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva evlərində ölkəmizdə rəsmi səfərdə olan Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə şam ediblər. Avqustun 19-da isə Putin fəxri xiyabana gələrək xalqımızın ümummilli lideri, müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əklil qoyub. Görşəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə gül dəstələri düzülüb. Putin həmsinin avqustun 19-da şəhidlər xiyabanını ziyarət edib, şəhidlərin xatirəsini anaraq əbədi məşəl abidəsinin önünə əklil qoyub. Dövlət səfərində olan Rusiya prezidentinin avqustun 19-da rəsmi qarşılama mərasimi olub. Qarabağ, Qarabağ! Sağdan qarşılamaqdır. Qarınla! Ol! Cənab Rusiya Federasiyasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaran Düzlü, Qaran Rəisi Polkovnik Leytenant Quliyev. Sonra prezident İlham Əliyevin Azərbaycanda dövlət səfərində olan Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə məhdud təşkibdə görüşü keçirilib. Görüşdə prezident İlham Əliyev ölkələrimiz arasında qarşılıqlı fəaliyyətin səviyyəsindən çox məmnun olduğunu bildirib. Qeyd etmək istərdim ki, biz ölkələrimiz arasında qarşılıqlı fəaliyyətin səviyyəsindən çox məmnunuq. 2022-ci ilin fevralında imzaladığımız müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannama uğurla yerinə yetirilir, həm siyasi, həm də iqtisadi sahədə çox müsbət dinamika, yaxşı rəqəmlər görürük. Əlbəttə, həm energetika, həm də nəqliyyat sahələrində əməkdaşlıq edirik. Humanitar əlaqələrə, həmsinin bir çox digər sahələrə xüsusi diqqət yetiririk. Prezident İlham Əliyev əmin olduğunu bildirib ki, Vladimir Putinin Azərbaycana hazırki dövlət səfəri ikitərəfli münasibətlər üçün faydalı olacaq. Bugün gündəlikdə duran məsələləri bir daha müzakirə edəcəyik. Əminəm ki, səfər həm sizin, həm də münasibətlərimiz üçün xoş olacaq. Vladimir Putin də bildirib ki, iqtisadi ticari əlaqələr uğurla inkişaf edir. Azərbaycan iqtisadiyyatına qoyulan 4 milyarddan artıq birbaşa investisiya da pis göstərici deyil. Azərbaycanda Rusiya kapitalı ilə 1270 müəssisə fəaliyyət göstərir. Sözsüz ki, bu da son həd deyil.
Vladimir Putin Rusiyanın Cənubi Qafqazdakı hadisələrdə iştirakı ilə bağlı olaraq qeyd etdi ki, bu əlbəttə ki, tərəflərin tələb etdiyi ölçüdə olacaq. Buna heç bir şübhə yoxdur. Əgər biz Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasına nail olmaq, məsələni sərhəddin delimitasiyası, demarkasiyasına çatdırmaq üçün nəsə edə bilsək, logistik və iqtisadiyyat istiqamətində müvafiq blokları açsaq, buna çox şad olarıq. Rusiya Federasiyası Cənubi Qafqazdakı vəziyyətin həllində tərəflər üçün vacib olduğu dərəcədə iştirak etməyə hazırdır. Mən bilirəm ki, Azərbaycan Ermənistanla bütün məsələlərin tam həllinə yönəlib. Rusiya sülhün imzalanması və Ermənistanla Azərbaycan arasında sərhəddin demarkasiyası üçün nəsə edə bilsə şad olar. Məhdud tərkibli görüşdən sonra Prezident İlham Əliyevin Prezident Vladimir Putindən geniş tərkibdə görüşü keçirilib. Prezident İlham Əliyev bildirib ki, Prezident Putinin Azərbaycana dövlət səfəri iki tərəfli münasibətlər üçün müstəsna əhəmiyyətə malikdir. Bugün artıq sizlə fikir mübadiləsi apardıq və ölkələrimiz arasında münasibətlərin, dostlar, qonşular və müttəfiqlər arasında münasibətlərin necə inkişaf etməsindən məmnunluq ifadə etdik. Bütün sahələrdə müsbət dinamika görürük. Nümayəndə heyətlərimizin tərkibi də bunu çox əyani şəkildə göstərir. Yəni, həqiqətən də müzakirə, qarşılıqlı fəaliyyət üçün çoxlu mövzular var və bizim qarşılıqlı fəaliyyətimizin əhatə dairəsi ildən ilə genişlənir. Biz bütün sahələrdə qarşılıqlı fəaliyyətimizi gücləndirmək əzmindəyik. Əminəm ki, sizin səfəriniz ölkələrimizi və xalqlarımızı bir-birinə daha da yaxınlaşdırmaq istiqamətində növbəti addım olacaq. Sonra Azərbaycan Prezidenti İlham Əliyevin və Rusiya Prezidenti Vladimir Putinin iştirakı ilə imzalanmış Azərbaycan-Rusiya sənədlərinin mübadiləsi mərasimi keçirilir. Daha sonra prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər. Hər iki lider Rusiya-Azərbaycan münasibətlərinin strateji partnyorluq münasibətləri olduğunu ifadə ediblər. Rusiya liderinin Bakıya iki günlük səfəri, səfər zamanı verilən açıqlamalar hər iki dövlətin münasibətlərinin daha da dərinləşməsi istiqamətində iradənin olduğunu nümayiş etdirdi. Vladimir Putinin açıqlamaları Rusiyanın Cənubi Qafqazdan üsttərəfli sazişlər əsasında regionda nəqliyyat, logistika və iqtisadi əlaqələrin bərpa edilməsində maraqlı olduğunu da deməyə əsas verir. Eyni zamanda Putinin açıqlaması Prezident İlham Əliyevlə danışıqlarda Ermənistanla Azərbaycan arasında sülh sazişi məsələsinin Ukrayna mövzusunun da müzakirə edildiyindən xəbər verir. Eləcə də Putinin Azərbaycan-Rusiya iqtisadi ticarət əlaqələrinin daha da genişləndirilməsində maraqlı olduğu açıq ifadə edilib. Beləliklə, Rusiya Prezidenti Vladimir Putinin Azərbaycana səfəri ilə ölkə gündəminin, hətta dünya gündəminin əsas mövzularından biri oldu. Hazırda Rusiya, onun Ukraynada apardığı müharibə, kollektiv qərbin bu müharibədə iştirakı, Prezident Vladimir Putinin indiyə də tutduğu və indən sonra tutacağı mövqe bütün dünyanın diqqət mərkəzindədir. Belə bir vaxtda Putinin Azərbaycana səfəri bu iki ölkənin xaricində də maraq doğurur. Azərbaycanın regionda sülhün, təhlükəsizliyin və əməkdaşlığın möhkəmlənməsinə yönəlmiş siyasəti bu kontekstdə qonşu ölkələrlə qarşılıqlı faydalı əməkdaşlığının inkişaf etdirilməsi böyük əhəmiyyət daşıyır. Rəsmi başının prioritetlərindən biri regionda qalıcı sülhə, təhlükəsizliyə nail olmaqdır. Vladimir Putin də Prezident İlham Əliyevlə görüşdə Azərbaycanın sülh istiqamətində çalışdığını etiraf edib. Rusiya isə regionun böyük ölkələrindən biridir. Son 2 əsrin 170 ilini bu ölkə ilə Azərbaycan eyni sərhədlər daxilində yaşayıb. 33 ildir bir-birindən uzaqlaşmadan eyni siyasi məkanda mövcuddur. Bu illər ərzində iki ölkə arasında sıx iqtisadi, ticarət, siyasi, humanitar əlaqələr yaranıb. Rusiya təkcə öz regionunun deyil, həm də dünyanın aparıcı dövlətlərindən biridir. BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri olaraq çox qütblü dünya nizamında öz yerini qoruyub saxlamağa, söz sahibi kimi çıxış etməyə çalışır. Ölkələrimiz arasında iqtisadi, ticari dövriyyə nəzər salaq. Məsələn, 2023-cü ilin nəticələrinə görə 2022-ci illə müqayisədə ticarət dövriyyəsi 17% artaraq 4,5 milyard dollar səviyyəsinə yüksəlib. 2024-cü ildə daha yüksək nəticə gözlənilir. İnkişaf özünə əsasən sənaye və kənd təsərrüfatı məhsullarının qarşılıqlı ixrac idxalında, turizm sektorunda yük daşımalarının həcminin artmasında göstərir. Rusiya ilə Azərbaycan arasında şimal-cənub nəqliyyat dəhlizinin inkişaf etdirilməsi sahəsində əməkdaşlıq böyük iqtisadi əhəmiyyətə malikdir. Bu, Rusiyanın öz mallarını Hind okeanı hövzəsinə qədər daşımaq imkanı yaradır.
Rəsmi Bakı zaman-zaman kəskin şəkildə qütübləşən dünyada tərəf tutmadan həm Qərblə, həm də Rusiya, İran və digər ölkələrlə yaxşı əlaqələr saxlamağa çalışır. Elə qüdrətli ölkələr var ki, hər zaman kiçik ölkələrdən tərəf tutmağı tələb edirlər. Amma onların təzyiqinə boyun əymədən öz neytral mövqeyində qalmaq hər baxımdan əlverişlidir. Azərbaycan həm BRICS, Şanqay Əməkdaşlıq Təşkilatı kimi platformalarda iştirak edir, həm də Avropa İttifaqı və Qərbin digər qurumları ilə əməkdaşlığa malikdir. Ancaq onların hamısı rəsmi Bakını öz tərkibinə almaq imkanından məhrumdur. Prezident İlham Əliyevin beynəlxalq arenada yürütdüyü siyasətin düzgünlüyünü zaman və baş verən hadisələr təkrar-təkrar təsdiqləyir. Onun məharətli diplomatiyası sayəsində Rusiya ilə qurulmuş düzgün münasibətlər nəticəsində Azərbaycan bir sıra tarixi problemlərinin həllinə nail oldu. Öz ərazi bütövlüyünü və suverenliyini bərpa etdi. Başqa yol yox idi. Qarabağ probleminin həlli bu ölkənin neytral mövqe tutmasından çox asılı idi. Azərbaycan Rusiya uzun illərdən sonra nəhayət Qafqaz ölkələri arasında bərabərlik işarəsi qoyulmasına nail oldu və bu öz bəhrəsini verdi. Çünki Azərbaycan Ermənistana bərabər deyildi, güclü və haqlı idi. Sadəcə ortadakı arbitrin ədalətli olması lazım idi. İndi ölkəmiz dünyada dialoq məkanı kimi tanınır. Həm Rusiya, həm də Ukrayna Azərbaycana, onun liderinə etimad göstərir. Həm Rusiya, həm də Ukrayna ilə yaxşı münasibətləri olan ölkə kimi Rusiya-Ukrayna qarşıdurmasının sülh yolu ilə həllində Azərbaycanın imkanlarından istifadə oluna bilər. Elə olsa, regiona sülh və əminamanlıq gələr. Eyni zamanda ölkəmizin beynəlxalq nüfuzunun daha artmasına tövbə olar. Qeyd edək ki, Belarus vasitəçi roluna yaramır, Kiyev qəbul etməyəcək. Türkiyənin vasitəçiliyinə isə Kreml ehtiyatla yanaşır. Çünki Moskva Türkiyə ilə Ukraynanın hərbi sahədə əməkdaşlığından narazıdır. Bir ara Çin vasitəçiliyini təklif etmişdi, ancaq Pekinin balansı Rusiyanın xeyrinə pozması Kiyevin və onu dəstəkləyən Qərbin maraqlarına ziddir. Yerdə qalır Qətər və Azərbaycan. Azərbaycan Prezidenti İlham Əliyev Özbəkistan lideri Şavkat Mirziyoyevin dəvəti ilə avqustun 22-sində Daşkəndə səfər edib. Azərbaycan Prezidentinin Özbəkistana dövlət səfərinin gündəliyinə Özbəkistan-Azərbaycan strateji tərəfdaşlıq münasibətlərinin daha da möhkəmləndirilməsi və çoxşaxəli əməkdaşlığın genişləndirilməsi məsələləri daxildir. Bugün Azərbaycan-Özbəkistan münasibətləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev tərəfindən uğurla davam və inkişaf etdirilir. Bugün Azərbaycan bütün türk dövlətləri, o cümlədən Özbəkistanla ən yüksək səviyyədə diplomatik əlaqələrin qurulmasında və inkişaf etdirilməsində bölgənin lider dövləti kimi mühüm təşəbbüslər göstərir, türk birliyinin inkişafına böyük töhfələr verir. Yeri gəlmişkən, Azərbaycan və Özbəkistan dövlət başçıları iqtisadi tərəfdaşlığın möhkəmləndirilməsinə xüsusi önəm verir. Bu da hər iki ölkənin iqtisadi inkişafına təkan verməklə yanaşı, regional inkişafı da stimullaşdırır. Ticarət sahəsində əməkdaşlıq Özbəkistanla iqtisadi münasibətlərdə əsas istiqamətlərdəndir. Ötən il Özbəkistanla ticarət dövriyyəsinin həcmi 180 milyon Amerika Birləşmiş Ştatları dollarına yaxın olub. Bu il ilk 5 ayda isə göstərici təqribən 70 milyon ABŞ dolları təşkil edib. Beləliklə, eyni soykökə və uzun tarixə söykənən Azərbaycan-Özbəkistan əlaqələri bugün yeni dövrün reallıqlarına uyğun olaraq sürətlə inkişaf etdirilir. İki ölkə arasında bu vaxta da imzalanmış 160-dan çox sənəd, o cümlədən strateji tərəfdaşlığın dərinləşdirilməsi və hər tərəfli əməkdaşlığın inkişafına dair bəyannamə bu əməkdaşlıq üçün möhkəm hüquqi baza yaradıb. Azərbaycanın Özbəkistan, eləcə də digər Mərkəzi Asiya ölkələri ilə gündən günə daha da möhkəmlənən əməkdaşlığı həm ölkələrimizin və xalqlarımızın, həm də bütün türk dünyasının inkişafına mühüm töhfələr verməkdədir. Bu dəfə baş tutan növbəti dövlət səfəri Azərbaycan və Özbəkistan arasındakı strateji tərəfdaşlıq münasibətlərinin müttəfiqlik səviyyəsinə yüksəldilərək daha da gücləndirilməsi və bütün sahələr üzrə hərtərəfli əməkdaşlığın genişləndirilməsi baxımından tarixi önəm kəsb edəcək. Avqustun 16-sında BMT-nin İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının keçirilməsi ilə əlaqədar Təşkilat Komitəsinin 6-cı iclası keçirilib.
Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının rəhbəri, Təşkilat Komitəsinin sədri Samir Nuriyev, Prezident İlham Əliyevin rəhbərliyi ilə COP29-a hazırlıq prosesinin bütün istiqamətlərdə davam etdiyini bildirib. Təşkilat Komitəsinin sədri Prezident İlham Əliyevin iyulun 20-sində 2-ci Şuşa Qlobal Media Forumunda COP29-la bağlı vacib tezislər səsləndirdiyini, dövlətimizin başçısının yanaşmasının inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında körpülərin qurulmasından ibarət olduğunu vurğulayıb. Prezident Administrasiyasının rəhbəri Prezident İlham Əliyevin COP29 gündəliyimizi proqnozlaşdırılabilən aydın məqsədlərə və nəticələrə köklənmiş gündəlik kimi xarakterizə etməsinə diqqət çəkərək, dövlət qurumlarının COP29 heyətinin bundan sonra da var gücü ilə çalışmasının vacibliyini vurğulayıb. Samir Nuriyev noyabrın 12-13-də keçiriləcək liderlər sammitində BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflərinə dəvətlər ilə bağlı tam inklüzivliyin təmin edildiyini bildirib. Təşkilat Komitəsinin sədri Azərbaycanın inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında yeni maliyyə hədəfi üzrə mövcud fikir ayrılıqlarının aradan qaldırılması üçün səmimi səylər göstərdiyini diqqətə çatdırıb. Samir Nuriyev bildirib ki, Azərbaycan hökuməti ilə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının katibliyi arasında imzalanacaq ev sahibi ölkə sazişinin yekun mətni tam razılaşdırılıb. Samir Nuriyev Azərbaycan tərəfindən inkişaf etməkdə olan kiçik ada ölkələri üçün texniki yardım fondunun yaradılmasına, Azərkosmos tərəfindən kiçik ada ölkələrində iqlim dəyişmələri üzrə layihələrin həyata keçirilməsinə dair anlaşma memorandumunun avqust ayının sonlarında Millətlər Birliyi təşkilatı ilə imzalanacağı barədə məlumat verib. COP29 Beynəlxalq Məşvərət Komitəsinin və COP29 Elm Şurasının iclaslarına toxunan Samir Nuriyev hər iki təsisatın imkanlarından maksimum dərəcədə faydalanmağın vacibliyini qeyd edib. Ekologiya və Təbii Sərvətlər Naziri COP29-un müəyyən edilmiş prezidenti Muxtar Babayev COP29-la bağlı ümumi gedişat müxtəlif ölkələrin nümayəndə heyətinin rəhbərləri səviyyəsində iyulun sonlarında Şamaxıda keçirilmiş qeyri-rəsmi məsləhətləşmələr COP29 komandasının nəzərdə tutulan xarici səfərləri barədə məlumat verib. Azərbaycan Respublikasının prezidenti protokol xidmətinin rəisi Arif Səmədov COP29 çərçivəsində liderlər sammitinə hazırlıq barədə çıxış edib. Daxili İşlər Naziri Vilayət Eyvazov COP29 zamanı ictimai təhlükəsizliyin təmin edilməsi tədbirləri barədə danışıb və bütün zəruri tədbirlərin həyata keçirildiyini deyib. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev COP29 zamanı nəqliyyatın təşkili, o cümlədən hava limanlarının qəbul imkanları barədə çıxış edib. Sonra COP29-un iqlim üzrə yüksək səviyyəli çempionu Arpadarayinin COP29-un iqlim üzrə yüksək səviyyəli çempionunun fəaliyyəti barədə çıxış edilənilib. Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev COP29-la bağlı dövlət sərhədinin buraxılış məntəqələrinin fəaliyyəti barədə məlumat verib. COP29 Azərbaycan Əməliyyat Şirkətinin İdarə Heyətinin sədri Nərmin Carçalova təşkilati logistik məsələləri, Bakı Olimpiya stadionunda aparılan işlər, mavi və yaşıl zonalar və orada tədbirlərin, pavilyonların təşkili barədə danışıb. Gənclərin Gender Bərabərliyi Mərkəzi Gender Hub İctimai Birliyinin sədri Məryəm Məcidova qeyri-hökumət təşkilatlarının COP29-la bağlı fəaliyyəti barədə məlumat verib. İclasın sonunda COP29 tədbirlər planının icrası və digər aidiyyatı məsələlər üzrə tapşırıqlar verilib. Yaşat Fondu Türkiyəli və Azərbaycanlı şəhid ailə üzvlərini Naxçıvanda bir araya gətirdi. Beləliklə, 4 günlük düşərgə artıq təşkil olunub. Açılış mərasimində Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəhli və Yaşat Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov iştirak ediblər. Bildirilib ki, Azərbaycanla Türkiyə arasında bütün sahələr üzrə əməkdaşlığın, dostluğun və qardaşlığın bariz nümunəsi kimi belə layihələrin Yaşat Fondu tərəfindən davamlı həyata keçirilməsi nəzərdə tutulur. Bu düşərgədə 44 şəhid övladı iştirak edir ki, onlardan 9-u qardaş Türkiyə Respublikasından dəvət olunan şəhid övladlarıdır. 44 rəqəmi həm bizim qələbəmizi simvolizə edir. Naxçıvan Muxtar Respublikasında bilirsiniz ki, Azərbaycan Türkiyə sərhədli məhz Naxçıvanda yerləşir. Bu məqsədlə biz düşündük ki, Azərbaycan və Türkiyədən dəvət olunan şəhid övladları üçün düşərgəni Naxçıvan Muxtar Respublikasında həyata keçirdik və bu eyni zamanda Azərbaycan-Türkiyə sahəvi əməkdaşlığının sistemləşdirilməsi və dərinləşdirilməsi ilə bağlı olan fəaliyyət planının icrası ilə
əlaqədar olaraq həyata keçirilir. Məqsəd şəhid övladları arasında dostluq münasibətlərinin bərpa olunması, dostluq əlaqələrinin inkişaf etdirilməsi, Naxçıvanın tarixi, gəzməli, görməli yerlərini yaxından tanımaq, ümumiyyətlə Muxtar Respublikanı yaxından tanımaq, öyrənmək və şəhid övladlarının asudə vaxtını, yay tətilini səmərəli keçirmək üçün təşkil olunan bir layihədir. Türkiyə ilə bağlı bir çox layihələr həyata keçirdirik. Bilirsiniz ki, biz 28 may müstəqillik günündə Türkiyədən Azərbaycana 30-a yaxın şəhid ailə üzvü dəvət etmişdik. Onlar bizim Şuşa şəhərində oldular, Şuşa şəhərini yaxından tanıdılar, Bakı şəhərini gəzdilər, Qənimətlər parkında oldular. Eyni zamanda ötən ay bizdən 23 qız övladı, 18 oğlan övladı Türkiyənin Antalya şəhərində olmuşdular. Onlar orada düşərgədə iştirak etmişdilər. Bugün Türkiyədən bura dəvət olunub. Yaxın zamanlarda bilirsiniz ki, bir neçə gündən sonra 30 avqust Türkiyə Respublikasının zəfər bayramıdır. Biz yenə də şəhid ailə üzvlərinin həmin düşərgədə təmsil olunacaq, həmin tədbirdə də təmsil olunacaq. Ümumiyyətlə, Türkiyə-Azərbaycan sahəvi əməkdaşlığı ilə bağlı bizim sahəmizdə şəhid ailə üzvləri və qazilərlə bağlı olduğuna görə biz də bu sahədə üzərimizə düşən nə varsa onu icra edəcəyik. Neçə illərdir yaşat düşərgəsində oluram. Hər dəfə bir peşəmi öyrənirəm. İnşallah bu düşərgədə məncə maraqlı olacaq. İstirahat eləyəcəyik, yeni dostlar qazanacaq. Demək olar ki, dostlarımın çoxu el düşərgələrdən sonra olur. El düşərgələrin də müsbət yanı biri də budur. Yaşar düşərgəsində Lənkəranda keçiriblər, sonra Şuşada tədbirdə iştirak eləmişik. Bu gündə davam olaraq isə Ağbulaqdayıq. Burada Naxçıvanı bizə gəzdirəcəklər, gözəl yerlərini aparacaqlar. Havalarından biri zaten polis memurları olsun, başqa burada bizi qarşılayan insanlar olsun. Çox candan işdən qarşıladılar zaten. Kardeş ülke olduğunu sonuna kadar hissettiriyorlar. Yani zaten buraya gelen arkadaş çevremizde hani ilk defa tanışarak geldik ve onlar da çok candan içten. Burada da yeni tanıştığımız Azerbaycanlı kardeşlerimiz var. Onlar da gayet içten davranıyorlar. Çok gurur verici, bir yandan da buruk bir olay. Paylaşması çok zor ama o verdiği gurur bütün acıya yetiyor. Ruhları şad olsun gerçekten tüm şehitlerimizin. Burada da bir sürü şehit çocuğuyla buluşmak, aynı zamanda aynı acıyı paylaşabilmek gerçekten çok güzel bir duygu aslında. Ama nasıl tarif edilir gerçekten bilmiyorum. Herkes çok neşeli, çok zevkli. Asla yabancı bir ülkeden geldiğimizi hissettirmiyorlar. Aynı kandanız, aynı candanız diyerek. Gerçekten çok candan, çok içten, gayet neşeli ve zevkli bir ortam. İlk defa katılıyorum ama katıldığıma da gerçekten çok memnunum. Burada yeni arkadaşlar edinmiş olmam gayet hepimizi çok mutlu etti açıkçası tüm Türkiye'den gelenler olarak. Mutluyuz buraya katıldığımız için. Nahçıvan ilk bakışta güzel bir şehir ama çok sıcak bir şehir, Antalya gibi. Hiç yadırgamadık o yüzden. Bakü'den geldik. Bakü de gayet güzeldi. Sokakları olsun, insanları olsun gayet tatlılardı. Çok gezme şansımız olmadı ama güzel. Bununla neçə dəfədir ki, düşərgələrə qatılıram. Hamısı da çox maraqlı keçir, əyləncəli keçir. Özümə yeni dostlar qazanıram. Yeni insanlar tanıyıram. Yəni, hər şey çox yaxşıdır. Hətta mən bura gəlmədən qabaq çox sevinirdim ki, Naxçıvana Türk şəhid uşaqları və Bakılı şəhid uşaqları gəlir. Yəni, bu bizim üçün çox qürur vericidir. Bizim torpaqlarımıza gəlib, bizim rayonlarımızda gəzirlər, yeni şeylər öyrənirlər. İndi isə xarici xəbər vaxtıdır. ABŞ-nin Connecticut ştatında son 200 ilin ən güclü daşqınları baş verib. Güclü yağışlar nəticəsində Danbury-də bir neçə yaşayış kompleksində qaz sızmasına səbəb olan torpaq sürüşməsi baş verib. Digər şəhərlərdə yollar yuyulub, körpülər dağılıb. İraq təhlükəsizlik qüvvələri Diyala və Səlahəddin əyalətlərində, eləcə də Tərmiyə bölgəsində keçirdiyi əməliyyatlar zamanı IŞİD-in bir neçə sığınacağını məhv edib. Bu əməliyyatlar zamanı İraq qüvvələri həmçinin Bağdadın qərbindəki Əbu Qreyb bölgəsində bir terrorçu saxlanılıb. Xatırladaq ki, 7 iyun 2014-cü ildə İraqa hücum edən və qısa müddət ərzində ölkənin təxminən 45%-ni ələ keçirməyə bacaran IŞİD 2017-ci ilin noyabrında məhv edilib, lakin o vaxtdan bu yana terror qruplaşmasının qalan üzvləri İraq və Suriyada mövcud olmaqla vaxtaşırı terror aktları həyata keçirirlər. İspaniyada yaşayan dünyanın ən yaşlı insanı, Amerika Birləşmiş Ştatlarında doğulmuş və iki dünya müharibəsi, İspaniya vətəndaş müharibəsi, 1918-ci il qrip pandemiyası və COVID-19 pandemiyasının şahidi olmuş Maria Branias Morera 117 yaşında vəfat edib. Bu barədə onun ailəsi X sosial şəbəkəsində məlumat verib. Branias'ın ölümündən sonra dünyanın ən yaşlı insanı 23 may 1908-ci ildə anadan olmuş Yapon qadın Tomiko Itukadır. Hazırda onun 116 yaşı var.
İranın Yəzd əyalətində Pakistanlı zəvvarları daşıyan avtobusun qəzaya uğraması nəticəsində 35 nəfər ölüb, daha 15 nəfər yaralanıb. Qəzaya səbəb kimi əylə sisteminin texniki nasazlığı göstərilib. Pakistan prezidenti Asif Əli Zərdari həlak olanlarla bağlı başsağlığı verib. O, Xarici İşlər Nazirliyinə həlak olanların meyitlərinin vətənlərinə çatdırılması ilə bağlı tapşırıqlar verib. Hindistanın Andhra Pradesh ştatında əczaçılıq zavodunda reaktorun partlaması nəticəsində baş verən yanğında ölənlərin sayı 17 nəfərə çatıb, 30-dan çox insan yaralanıb. Binada olan işçilərin yanıq xəsarətləri alaraq xəstəxanalara aparıldığı qeyd edilir. Zavodda ümumilikdə 2 növbədə 380 nəfər işləyir. Houston və Chicago universitetlərinin alimləri belə qənaətə gəliblər ki, yer kürəsində ilk canlı hüceyrələr yağışlar sayəsində əmələ gəlib. Bu proses təxminən 3,8 milyard il əvvəl baş verib. Araşdırma komandası zülallar, lipidlər və RNT kimi mürəkkəb molekullardan təbii olaraq yaranan koaservat damcılarını tədqiq edib. Bu damcılar suda yağ hissəcikləri kimi hərəkət edirlər. Tədqiqatçılar hesab edirlər ki, hələ yeni yaranmış yerdə yağışlar zamanı şirin su koaservat damcılarının ətrafında müvəqqəti qoruyur. Qabıq əmələ gətirib və bu da onların RNT-sini bir-birinə köçürməsinə mane olub. Bu fərziyyə laboratoriya təcrübələri zamanı təsdiqlənib. Avqust ayında Qəzza zolağında 250 min fələstinli döyüşlərdən qaçaraq yaşayış yerlərini tərk etmək məcburiyyətində qalıb. Bu barədə BMT-nin yaxın şərqdəki fələstinli qaçqınlara yardım agentliyinin X sosial şəbəkəsində dərc olunmuş bəyanatında deyilir. Məlumatda qeyd olunur ki, İsrail hakimiyyəti avqust ayında Qəzzada təxminən 250 min insanı əhatə edən 12 təxliyə əmri verib. Ailələr döyüşlərdə və yayın istisində əllərindən gələni özləri ilə apararaq daim hərəkətdədirlər. Xatırladaq ki, 2023-cü il oktyabrın 7-sində Fələstinin Həmas hərəkatının yaraqlılarının Qəzza zolağından İsrail ərazisinə soxulmasından 200-dən çox insanı girov götürməsindən sonra yaxın şərqdə vəziyyət kəskin pisləşib. İslandiyanın cənub-qərbindəki Grindavik şəhəri yaxınlığında Sundnukur vulkanı püskürməyə başlayıb. Küləkli hava vulkan püskürməsi nəticəsində yaranan tüstü və qaz buludları kütləsini Grindavik şəhərinin üzərinə toplayıb. Səlahiyyətlilər Grindavik şəhərindən əhalini təxliyə ediblər. Elektrikli avtomobil istehsalçısı Tesla şirkəti qəza riskini artıra bilən dam örtüklərinin düzgün quraşdırılmaması səbəbindən 9000-dən çox model X yolsuzluq avtomobilini Amerika Birləşmiş Ştatları bazarından geri çağırmaq niyyətindədir. Bu avtomobillərin ön və orta dam panelləri düzgün bərkidilməyib. Bu da onların avtomobilin kuzovundan ayrılmasına və qəzaya səbəb ola biləcəyindən xəbər verir. Tesla avtomobil sahiblərinə heç bir ödəniş etmədən dam örtüyünü yoxlayacaq və problemi həll edəcək. Qeyd edək ki, 2024-cü ilin birinci yarısında Tesla təhlükəsizlik problemlərinə görə Amerika Birləşmiş Ştatlarında 2,6 milyona yaxın avtomobili geri çağırıb. Belə, hörmətli tamaşaçılar, bu həftə ərzində dünyada və regionda baş verən ən son hadisələrlə bağlı sizi məlumatlandırmağa çalışdıq. Növbəti həftə görüşmə ümidi ilə sağ olun.